Şəmkir rayon Kür qəsəbəsi sakini Qoşqar Məmmədov ev tikdirmək üçün torpaq sahəsi alsa da tikinti işlərini başa vura bilmir. Daha doğrusu onun yarımçıq qalan tikilisini yekunlaşdırmağa icazə verilməyib. Söhbət ondan gedir ki, zərər çəkən şəxs 2019-cu ildə Şəmkir rayon texnoloji cihaz qayırma zavodu kimi tanınan müəssisənin direktoru olmuş Azər Əliyevdən 5 sot yarım torpaq sahəsi alıb. Zərər çəkmişin sözlərinə görə bunun müqabilində qarşı tərəfə, yəni Azər Əliyevə 8000 manat ödəyib. Əvəzində torpaq sahəsinin rəsmi sənədinin veriləcəyi də deyilib. Amma 4 il bundan öncə bu torpağı biz alanda zavodun direktoru, keçmiş direktoru Azər Əliyev o bizə vəd verdi ki, torpağı özəlləşdirmişəm, sənədləşdirmişəm, sənətiniz 3 ay 4 ay ərzində veriləcək. Biz bu torpağı aldıq. Sonradan gördüyünüz bu evi tikdirdik burada, evi tikdirdik. İndi nə sənətimizi ala bilirik 4 il ərzində, nə evimizi başa çatdıra bilirik. Azər müəllimlə son səfər ayın 13-cü günü görüşmüşük, 13-cü günü, bəli. Noyabrın 13-cü görüşdük. Dedi bu, bəli, bəli. Dedi bu işi öz aramızda yoluna qoyaq. Amma o gündən bürünə gənə bir xəbər yoxdur. Qoşqar Məmmədov növbəti illərdə çətinliklə də olsa evin hörgü işlərini bitirə bilib. Lakin bundan sonrasını edə bilməyib. Çünki icazə sənədi tələb olunur. Üstəlik bugün evə nə qaz, nə də elektrik enerjisi çəkdirə bilir. Azər Əliyevin verdiyi vədlər isə sadəcə sözdə qalıb. Məsələ ilə bağlı adı çəkilən Azər Əliyevin də mövqeyini öyrənmək istədik. Hər halda biz zərər çəkən tərəfin mövqeyini işıqlandırdıq. Çox istərdik ki, digər tərəfin də mövqeyini eşidə bilək. Amma olmadı. Daha doğrusu, Azər Əliyev istəmədi. Yeri gəlmişkən onu da əlavə edək ki, məsələ ilə bağlı Qoşqar Məmmədov hüquq mühafizə orqanlarına da müraciət edib.